Azərbaycan kosmik əməkdaşlıqda yeni mərhələyə qədəm qoyur. Azərbaycanın kosmonavtların xilas edilməsi, geri qaytarılması və kosmik fəzaya buraxılmış obyektlərin qaytarılması haqqında beynəlxalq sazişə qoşulması ölkənin kosmik diplomatiyasında mühüm addım kimi qiymətləndirilir. Bu qərar Azərbaycanın kosmik sahədə beynəlxalq tərəfdaşlarla əlaqələrini daha da möhkəmləndirəcək. Qeyd olunan saziş kosmik gəminin şəxsi heyətinin qəzaya uğraması, təcili və gözlənilmədən eniş etmə barədə məlumatı alan tərəfin vəzifələrini müəyyən edir. Bu sahədə yarana biləcək münasibətlərin effektiv qaydada tənzimlənməsini nəzərdə tutur. Sazişdə kosmonavtlara mümkün olan bütün yardımların göstərilməsini, onların dərhal təhlükəsiz geri qaytarılmasını və sairə məsələləri tənzimləyən bir sıra vacib müddəalar müəyyən edilmişdir. Sazişdə qəza, fəlakət, təcili və ya gözlənilmədən eniş səbəbi ilə kosmik gəminin şəxsi heyəti üçün bütün mümkün tədbirlərin görülməsi öhdəliyi müəyyənləşir. Razılığa gələn tərəflərin üzərinə bu barədə Birləşmiş Millətlər Təşkilatının baş katibinin dərhal məlumatlandırılması vəzifəsi qoyulur. Saziş təkcə humanitar prinsipləri deyil, həm də texniki və təşkilati mexanizmləri özündə birləşdirir. Bura xilas etmə əməliyyatlarının icrası, inzibati prosedurlar, eləcə də tərəflər arasında koordinasiyanın təmin edilməsi də daxildir. Bu baxımdan sənəd kosmik fəaliyyətlərin beynəlxalq hüquq çərçivəsində daha effektiv tənzimlənməsinə xidmət edir. Millət vəkili Zaur Şükürovun sözlərinə görə hələ Sovet dövründə Azərbaycanlı alimlər kosmik tədqiqatlara töhfələr veriblər. Xüsusilə qeyd edilməlidir ki, ölkəmiz, habelə Azərbaycan alimləri kosmik tədqiqatlar sayəsində istər Sovet hakimiyyəti illərində, istərsə də müstəqilliyimizi bərpa etdikdən sonra əhəmiyyətli uğurlara imza atmışdır. Ulu öndər Heydər Əliyevin Azərbaycana rəhbərliyi dönəmində bu məsələlər daim diqqətdə saxlanılmış və Prezident cənab İlham Əliyevin liderliyi ilə ölkəmizdə bu sahədə mühüm əhəmiyyətli layihələr həyata keçirilməkdədir. Millət vəkilinin sözlərinə görə hazırda Azərbaycan beynəlxalq kosmik ailənin fəal üzvlərindən biridir. Ölkəmiz 2 telekommunikasiya peykinə malikdir və bu peyklər yerli mütəxəssislər tərəfindən idarə olunur. Azərbaycan peykləri 45-dən çox ölkəyə xidmət göstərməklə yanaşı, informasiya təhlükəsizliyi və rəqəmsal inkişaf baxımından da mühüm rol oynayır.